1990-cı ilin 20 yanvar hadisələri. Əslində 20 yanvar hadisəsi kimi tarixə düşən bu hadisə, bu inqilab, bu üsyan 15-dən başlayırdı. Biraz da dərinə getsək, Topxana meşəsində ermənilərin qədim meşəni qırması ilə Azərbaycan xalqı, xalqın ürəyi sayılan Bakıda, paytaxtda vətəndaşlarımız SSRİ-yə qarşı böyük bir miting, tətil və üsyana başladılar. Və 90-cı illərdə başlanan bu inqilabın mərkəzlərindən biri də Azərbaycan Yazıçılar Birliyi idi. Azərbaycan Yazıçılar Birliyinin istər sədri Anar, xalq yazıçımız Anar, istər katibləri Çingiz Abdullayev başda olmaqla, istərsə də sıravi və tanınmış üzvlər Sabir Rüstəmxanlı, Bəxtiyar Vahavzadə və İsmail Şıxlı, digər bizim görkəmli yazıçılarımız, şairlərimiz, eyni zamanda Xəlilza Ulutürk, Sabir Əhmədov və digərləri ki, oğlanları, uşaqları, övladları bəzilərinin sonra 20 yanvardan sonra müstəqillik uğrunda Qarabağda gedən döyüşlərdə şəhid oldular. Onlar mitinglərdə iştirak edən, üsyana çıxan xalqı istiqamətləndirən liderlərdən biri idi. Bu ocağı yadda saxlayın. Bu ocaqda inqilab yetişmişdi. Bu ocaq əslində inqilabın beşiyi idi, beşiklərindən biri idi. Və biz fəxr edirik ki, Azərbaycanda belə şəxsiyyətlər, belə inqilabçıları formalaşdıran mədəniyyət, ədəbiyyat ocağımız var. Yeni Yazarlar və Sənətçilər İctimai Birliyi Sosial Xidmətlər Agentliyinin maliyyə dəstəyi ilə 20 yanvar hadisələrinin mahiyyəti və təbliğinə həsr olunmuş silsilə verilişlərini davam etdirir və bugün verilişimizdə Azərbaycanın dəyəri sayılan, amma 31 il bundan qabaq 20 yanvar haqqında ilk dəfə ilk kitab müəlliflərindən biri xalq yazıçımız, professor, Hüquqlər doktoru və dünya şöhrətli yazıçımız Çingiz Abdullayevlə biz həmin günlərə qayıdacaq. Necə oldu ki, Çingiz müəllim o hadisələrdə iştirak etdi? Halbuki Çingiz müəllim özü, onun valideynləri dövlət qurumlarında çalışırdı, məxfi dövlət qurumlarında çalışırdı, amma Çingiz müəllim bunlara baxmayaraq sinəsini qabağa verdi. Həm hadisələrdə iştirak etdi, həm bir çox gənclərə liderlik etdi, həm də 20 yanvar, qara yanvar haqqında kitab yazdı. Amma bu kitabda şəhidlərə saygı, hörmət, sevgi olsa da, həm də qəhrəmanlara bir romantikləşdirilməsi oldu. Məhz bu nüans, yəni 20 yanvar hadisələri zamanı inqilab etmiş qəhrəmanların romantikləşdirilməsi bəlkə də 30 ildən sonra 44 günlük müharibədə yeni nəsil qəhrəmanların ortaya çıxmasına səbəb oldu. Bu barədə indi Çingiz Abdullayevlə danışacaq. Mən deməliyəm ki, doğrudan da belə olmuşdu ki, 90-cı ildə qəhrəmanlarımız olub, şəhidlərimiz olub. Sonra 92-də, 93-də, 10-da, 16-da, 20-də, yəni biz hələ bu 32 il nə qədər qəhrəmanımız olub. Xocalıda da 4 milli qəhrəmanımız olub. Hər dəfə mən onları xatırlayanda deyirəm, Allah rəhmət eləsin. Bu şəhidlər olmasaydı, bugün müstəqil Azərbaycan da olmazdı. Biz öz torpaqlarımızı da qaytara bilməzdik. Amma birinci bu əsas bəlkə bizim döyüşümüz olmuşdu yanvar 90-cı ildə. Biz hamımız bilirdik ki, vəziyyət necədir, bilirdik ki, qoşunları çağırıblar və bilirdik ki, biz nizam intizamı burada Bakıda özümüz yarada bilərik. Amma ayın 19-u gecəsi Sovet ordusu vəhşicəsinə girmişdi Bakıya. Mən sizə deyim ki, həmin o azadlıq mərhələsi bəlkə də hələ orada başlamışdı.
yani 2 il mitinglər gedirdi. 2 il biz tələb eləyirdik ki, Qarabağ məsələdə bir qayda qanun yaransın. 2 il biz Moskvaya müraciət eləyirdik, amma heç kəs fikirləşmirdi ki, bax belə qoşunlar girəcəklər və belə vəhşicəsinə insanları öldürəcəklər. O öldürən adamların öldürən adamların içində Ukrayna qızı da var idi, Yahudi qızı da var idi, cavan uşaqlar da var idi, alimlər də var idi. Yəni, bu həqiqətdir. Deyəndə ki, gəlib teröristləri öldürürdülər, bu hamısı yalandır. Ona görə ki, orada nəinki şəhidlər, orada dinç insanlar da var idi və bundan istifadə edib bunları öldürürdülər. Əsas insanlar, çıxan küçəyə insanlar, onlar doğrudan da qəhrəman idi, ona görə ki, silahsız, topsuz, tanksız onlar istəyirdilər bu tankları saxlasınlar, bu hücum eləyən əskərləri saxlasınlar və azadlığa, müstəlliqə görə Azərbaycanı xilas eləsinlər. Amma təbii ki, əskərlərin, gələn əskərlərin əmri var idi və onlar da ateş açmışdılar. Mən bütün bu şəkilləri yığırdım və biz o kitabda onu verdik. Kitab da belə idi ki, maraqlı idi ki, onu təbii heç kəs icazə verməzdi buraxmaq. Yəni, necə, indi nə var? İndi hamısı qəhrəmandırlar, hamısı danışırlar. Amma bir təsəvvür eləyir ki, orduya girib, girmisi Bakıdadır. Nə qədər insan qırılıb, hər yerdə qan, meyit. Bir alimlər maşını onu tank gəlmişdi onun üstünə və bütün hələ maşını parçalamışdır alimlərlə bir yerdə. İndi fikirləşir ki, sən çıxırsan küçəyə, bax bunu hamısını görürsən. Kim icazə verir bunu çəkməyə? Bizim televiziyamızı partlatmışdılar. İcazə vermədilər ki, Bakıdan bir məlumat getsin. Və heç yerə icazə vermədilər telefondan danışmaq. Və mənə nazir zəng vuranda Rəşid Mahmudov deyəndə ki, gəl biz bunu təcili kitab yazdıraq və göndərik Moskvaya ki, bütün dünya bilsin nə olub Bakıda, nə olub Azərbaycanda, necə vəhşiliklər olub. Mən dedim ki, mütləq mən gəlmək istəyirəm və iştirak edəcəyim. Dedi, bilirsən nə var, indi komendant saatı var, əgər səni həbs eləsələr, mən də səni xilas eləyə bilmərəm. Ona görə gəl biz belə danışaq, sən və jurnalist İbrahim Şükürov, sizi göz gəlməlisiniz mənim yanıma və qalacaqsınız 2, 3, 5 gecə nə qədər lazım olsa mənim kabinetimə. Kabinetimdə biz gətirəcəyik sizə yemək, su, amma siz oradan çıxmamalısınız. Çıxan kimi sizi həbs eləyə bilərlər. Biz razılaşdıq və gəldik onun kabinetinə. Bax, biz üçümüz 4-cü rəhmətli Əjdərxan Babayev. O tipografiya aparırdı. Bizim əl yazmanı və oradan gizli rubaşkanın altında, pəncərənin altında gətirirdi bu kitabları. Və biz doğrudan da indi möcüzə kimi görünür, amma biz onu 2 gün yarım, 3 gün qoyulsun, biz onu o kitabı yarattıq. Və bütün o vəhşilikləri, o fotoları biz yığa bildik və o kitaba sala bildik. Başa düşürdük ki, əgər kitabı görsələr, nəinki bizi həbs eləyəcəklər, kitabı da qadağan eləyəcək. Ona görə yalandan yazdıq ki, bu kitabı hazırlayanların arasında SSR-in deputatları var. Halbuki heç kəs bilmirdi, heç görməmişdi. Amma arxada yazdıq ki, 2 nəfər adam məsuliyyətlidir. Çingiz Abdullayev və İbrahim Şükürov. Və bu kitabı biz hazırladıq. Və 3-cü gün biz yatmırdıq axı, 2 gün yarım. Və biz çıxanda mən başa düşdüm ki, bari indi biz saxlamasaq özümüzü. Mən haradasa uzanıb skameykada yatacağım, ona görə belə yorulmuşduq. Amma bu kitabı biz buraxdıq, möcüzə də olsa 2 gün yarım, 3 günə buraxdıq. Və rəhmətlik Tofiq İsmailov, SSR-in deputatı, akademik, apardı bu kitabları, 100 kitab elədik, apardı Moskvaya. Mən də getdim onlardan. Və öz gözümlə gördüm ki, rəyasət heyətinə, Ali Sovetin rəyasət heyətinə, Qarbaçovun stoluna bu kitabları bir-bir rəhmətlik Tofiq müəllim qoydu.
Ve görürdüm Gürcüler, Ermeniler özleri, obırsılar bakanda bu kitaba dehşete gelirdiler ki ahı SSR'de hiç vakit böyle kitap hiç kez bırakmayıp, böyle açıklama hiç vakit olmayıp ve bunlar inanmırdılar öz gözlerine ki gör neler olup Bakı'da. Ve size diyeyim ki bu kitaptan sonra Bakı'ya kayıttık. Komendant zəng vurdu, hərbi komendant zəng vurdu Rəşid Mahmudova, dedi ki, siz nə eləmişsiniz? Siz neyin ki, öz respublikanı biabır eləmişsiniz? Siz orduya, sovet orduya zərbə vurmuşsunuz. Siz başa düşürsünüz ki, sizi neyin ki, vəzifədən çıxardıcaylar, sizi həbs eləyəcəklər, siz mərkəzi komitənin üzvüsünüz, nə ixtiyarla bunu elədiniz? Rəşid müəllim dedi, mən hazıram. Qoy məni çıxartsınlar bütün vəzifələrdən, mən hazıram xalqa görə, öz xalqıma görə qoy məni həbs eləsinlər. Amma bizim uşaqlarımız, cavan uşaqlarımız düz eləyiblər ki, bu kitabı buraxıblar. Komendant qışqırdı, onları da həbs eləyəcək. Rəşid müəllim dedi, onların günahı yoxdur, mən onları çağırmışdım, mən təklif eləmişdim. Əgər axtarırsınız kimi həbs eləmək, onda məni eləyirsiniz. Və doğrudan da biz gözləyirdik ki, haçan gəlib bizə həbs eləyəcəklər. Amma sonra görünür, Moskvadan da gəldi əmr, sonra Bakıda da təbii hamısı bu kitabı gördülər və heç kəsi həbs eləmədilər. Bir sual var, Cəmil bəyəm. O vaxtı informasiya plakadası vardı, bilirsiniz. Bəli, siz kitabı da rus dilində yazmışdınız və ittifaq rəhbərliyinə verilməsi. Bu, əslində sizin kariyeranızın üstündə və nəinki sizin həm də valideynlərinizin, digərlərinin kariyerası üstündə, yaxınlarınızın kariyerasının üstündə bir qoşa xət çəkməklə başa gəlməyəcək. Və sizi ondan sonra hərbə zorba gəldilərmi, qorxu gəldilər? Siz o vaxt katibdiniz də yoxsa? Katibdim, bəli. Mən bilirsiniz. Məndə olan məlumata görə siz əslində bu hadisələr zamanı qışqırıb, deməsəniz də, partiya biletinizi yandırmasanız da, dövlət işindən istifa verib yazıla bilinə, yazılığa gəldiniz. Bəli, bəli. Yox, mən sizə deyim, bilirsiniz, yazıcı ümumiyyətçi yalnız bu kitabla mən bağlamazdım. Yazıcı, əsr yazıcı. Əgər kimdənsə qorxursa, kimdənsə çəkinirsə, yazıcı olmasın. Gedib o birisi peşə ilə məşğul olsun. Bu mənim sözlərimdir. Mən fəxr edim ki, bunları demişəm. Əsr yazıcı xalqın əbədiyyətdə vəkilidir. Əbədiyyətdə vəkilidir. Min ildən sonra biz biləcəyik Nizami vaxtında necə insanlar yaşayırdı, kimi sevirdi, kimə nifrət eləyirdi. 2000-3000 ildən sonra Homer'i oxuyanda biz biləcəyik nə olmuşdu. Ona görə əsl yazıcı həmişə xalqla olmalıdır. Xalqın tərəfində. Əgər sən qorxursan, çəkinirsən, sən get o biri peşə ilə məşğul ol. Ona görə mən bunu fikirləşmirdim. Çünki uzun müddət sonra Moskva nəşriyyatları qapıları sizin üzərinizə bağlandı. Çünki bağlandı? Mavi Mələlə kitabından sonra bütün esirdə. Bəli, bəli. Yox, Rus dili məkanda məşhur bir insana imza edilir. Bilirsiniz, o həmişə olur. Həmə baxmıyorsun. İndi keçən il mən çıxış edildim Moskvada. Bəziləri çox hisslənmişdi ki, bu niyə görə danışır. Mən başa düşürəm Rusiyada hisslənəndə. Amma Azərbaycanda bəziləri hisslənəndə. Mən bunu başa düşmürəm. İndi nə eləyək ki, bizdə də bəli. Yox, da qısqancı. Bilirsiniz, istəmirəm deyim, istəmirəm. Amma axır vaxtlar görürəm, inanmaq istəmirdim. Azərbaycanda yaşayan azərbaycanlılar bu xalqın düşmənləridirlər. Bəlkə, bax, bunu indi mən deyirəm, bunu indi istifadə edəcəklər. Amma görürəm ki, uğurları sevinmirlər bu adamlar. Bax, olimpiya oyunları olur, bunlar istəyirlər ki, biz uduzaq. Çempionatlar olur, istəyirlər ki, uduzaq. Niyə görə? Siz başa düşmürsünüz ki, bu sizin xalqınızdır. Niyə görə? Mən bax, bunu heç vaxt qəbul eləyə bilmirəm. Cəmil bəyəm, Yazıçılar Birliyi o zaman inqilab mərkəzlərinə, ocaqlarına biri idi. Çünki rəhmətli... Birincisi. Bəli, anam müəllim, siz, Bəxtiyar Vahabzadə, Sabir Rüstəm xanlı, Rüstəm Böyrülü, Yusif Səmədoğlu, Vagif Səmədoğlu. Vagif Səmədoğlu. Bir beyin mərkəzi olaraq... Aydın Məmmədov, çox idi. Dilara xanım və s. Siz əslində bu inqilabı bir növ istiqamətləndirən adamlardan biri idiniz. Nə idi sizi buna sövq edən? Axı, hər biriniz vəzifədə idiniz, tanınırdınız, kitablarınız çap olunurdu, pul alırdınız və s. və ilə axı. Bilirsiniz, gənə deyirəm, ömründə hər insanın seçimi olmalıdır. Sən kimin tərəfində vuruşursan.
Mənim çox xoşuma gəlir Argentina yazıcısı Borges. O demişdi, əgər sən Allaha inanırsansa, heç olmasa bircə faiz, sən inanmalısan ki, bəşəriyyəti Allah yaradıb, hamısını Allah yaradıb. Əgər sən inanırsan, necə inamın var ki, sən inanmır. Allah hər şeyi yaradıb. Əgər Allah hamısını yaradıbsa, onda iblisi də yaradan Allah olur. Və soruşur Borges, bir fikirləşkinə Allah iblisi niyə görə yaradıb? Və özü də cavab verir, qəsdən yaradıb ki, bizim seçimimiz olsun. Bax, bu seçimi kömək eləyən kitablardır, yazıçılardır. Bax, bu yazıcı, indi çox adam bilmir, cavanlar bilmir. O hadisələr başlayanda insanlar gəlmirdi raykoma, qarkoma, gedirdi yazıçıların evlərinə və orada tələb eləyirdi, çıxsın yazıçı və düşün, biz nə eləyək? Bax, siz indi neçə ad çəkdiniz? Mən də birini istəyirəm, deyim sizə. Mən ona çox böyük hörmətlə yanaşırdım. O da İsmail Şıxlı. Onun kimi insanlar çox az görmüşəm. Mən sizə bir sir də açım ki, 90-cı ildən sonra, yanvarın 90-cı ildən sonra mənə şəxsən zəng vurdu Azərbaycanın rəhbəri və dedi ki, biz İsmail Şıxlını qurultaya seçiblər, o mütləq gəlməlidir. Düyüz ona ki, biz part biletin götürsün. Sən get diginən ona, sənə inanacaq. İndi inanılmaz da olsa İsmail müəllim məni öz 70 iliyinə evinə çağırmışdı. Bu mənim üçün bir böyük fəxr idi. Mən də oradan da getdim, onu ilə danışdım. Mən əsl kişi gördüm, əsl bey gördüm. Mənə dedi, sən cavansan, sən kişi tüfür, yəni tüfürcə yenə yalamaz. Mən ömrümdə o bileti gördüm. Mən müharibədə partiyanın üzvü olmuşam. Mən çıxıram və mən heç vaxt qayıtmayacağım. O yanvardan sonra, 20 yanvardan sonra mən qayıtdım, dedim ki, mən fəxr eləyirəm ki, mən azərbaycanlıyam onun yanında. Ona görə mən sizə deyim, gənə deyirəm, əgər yazıcı qorxursa, əgər yazıcı öz kariyeranı fikirləşirsə, getsin, o bir işlə məşğul olsun, daha uğurlu olar. Deyirəm, o 20 yanvar hadisələri zamanı yazıcı şairlər, düşüncə adamlarının iştirakı var. Amma bir sıra, biz dövlət müstəqilliyini bərpa edəndən sonra bir sıra hadisələr baş verdi. Yazıcılar elə bir ki, incidilər bu məsələlərə. Onları başa düşmədilər mi, onları incitdilər mi? Bir də təzədən Heydər Əliyev cənabları ikinci dəfə xalqın təkidli tələbi ilə geri qayıdandan sonra yazıcılara əvvəlki hörmət qoyuldu. Yəni yazıcılar doğrudan da bu xalqın belə deyək, mənəvi rəhbəri olaraq qabağa aparıldı. Bir çox ölkələrdə var, özünüz bilirsiniz də, orada mollalar, din xadimləri mənəvi rəhbərdir. Amma Azərbaycanda şair və yazıcılar idi. İndiyə qədər də bu qalır, çünki yazıcılar birliyinin özünün nüfuzu Azərbaycanda hər yerdə yüksəkdir. Siz necə düşünürsünüz, niyə yazıcılar incitdilər? Yox, incitmədilər. Bilirsiniz, çox adam bunu bilmir. Bax, bakın, birinci dəfə mən bunu deyirəm. O həmin hadisələrdə 91-ci ildən sonra. İndi deyirlər, birinci müharibə, yəni 92-də, 93-də. Amma mən sizə deyim, o vaxt 11 yazıcı öz evladları yitirmişdi o müharibədə. Və adı da insanlar döyüldü. Xalq yazıcı Sabir Əhmədli, xalq şairi Xəlil Rza. Çox bir-bir saymaq olar. Və sizə deyim ki, yazıcılar həmişə öz xalqı ilə olublar, öz xalqın yanında olublar. Amma o vaxtlardır, bilirsiniz, bu hadisələr belə idi ki, deyirdilər ki, bizə xüsusi musiqi akademiya bizə lazımdır, kimə lazımdır bu musiqi akademiya? Opera, balet, teatrı, bu bizim milli mövqeyimizə ziddir. Yəni, bizə, bəli, kimə lazımdır? İndi danışanda inanmazlar, mənə siyahı gəlmişdi, hansı kitabları yandırmaq lazımdır, ümumiyyətcə kitabxanalardan getirmək və onların arasında çox bizim tanınmış klassiklar da vardı ki, onları lazım döyür oxumaq. Ona görə incimirdilər, öz xalqından incimək olmaz. Amma təbii ki, yazıcılar bunu görüb, bunu öreğindən keçirdirdi və başa düşürdü ki, belə olmamalıdır. Amma siz düz deyirsiniz, Heydər Əliyev gələndən sonra o da oradan da nələr elədi yazıcılar ittifaqı üçün, bizim jurnallarımız üçün, hamısını büdcətə götürdü. O başa düşürdü ki, xalq ədəbiyyatsız, xalq mədəniyyətsiz, xalq deyil, tayfadır.
Və ona görə bunu eləmişdir. Şuşada Beynəlxalq Xarı Bülbül Festivalında da Vaqif Poeziya günlərində də eyniylə İlham Əliyev cənabları Heydər Əliyev milli liderimizin yürütdüyü həmin mədəniyyət siyasətinin davamı olaraq fikirlər söylədi. Yəni, əslində bizim layihənin əsas məhzi odur ki, biz 20 yanvardan başlayıb 44 günlük müharibədə bitən bir müstəqillik uğrunda müharibə qəhrəmanlarını istəyirik ki, 20 yanvardakı şəhidlərdən başlayaraq 44 günlük və dünən də bilirsiniz ki, yenə də şəhidlərimiz vardı 2 gün bundan qabaq. Mən belə bir sual verim, sizi çox yormaq istəmirəm. Bilirəm ki, vaxtınız yoxdur, bugün tədbirlər çoxdur. Cengiz Abdullayev 31 il bundan əvvələ qayıtsaydı, eyni ilə mi həmin fəaliyyətdə məşğul olardı 20 yanvar hadisələri zamanı elədikləri? Çünki siz az sayılı qəhrəmanlardansınız ki, elə ki, 20 yanvar hadisələri zamanı siz kölgədə qalmışsınız. Halbuki, yox, indi biz bunu nümayiş etdirdik. Mən gezim, qışqırım ki, cəmaat, mən yazmışam o kitabı, mən qəhrəmanım. Bu belə gülməlidir. Ondan başqa axıbaq Xocalı ilə bağlı, sonra nə qədər Ağdamla, Şuşa ilə, obrisi şəhərlə, obrisi şəhidlərimizlə, nə qədər... 44 müharibə ilə bağlısınız. Hələ 44 müharibə demirəm ki, mən 8 dəfə Rusiyada çıxış eləmişəm, 4 dəfə Amerikada çıxış. Yaxşı, gedim, qışqırım ki, mən eləmişəm, biraz gülməlidir. Yox, mən elədim öz işimi, mən hesab edirəm ki, belə də olmalı idi. Yəni, mən heç vaxt qaçıb danışmıram ki, mən neyisə eləm. Bilirsiniz, Anar müəllim indi təzəlincə yazıb, heç vaxt deməmişəm ömrümdə bunu heç yerdə. Nə qədər silah öz pulumla alırdım, o vaxt başlamışdım qanarar almağa. Və bizə, Azərbaycanlara, burada olan Rus qoşunları iki qat baha satırdılar, neyinki ermənilərə. Bax, indiki Şuşanın icra hakimi mənə danışırdı ki, o gələndə bilirdi ki, ermənilər necə? Burada Bakıya gəlib alırdılar. Bakıda alan olar, neçə onlar alırdılar, neçə, biz iki qat bahalı alırdıq. Amma alırdıq, bax, Xocalıdan sonra səhərsi günü biz Anar müəllimlə getdik Ağdama və Allahverdi Bayırovu mənə aparmışdım bir yeşil qumbara, bunu Anar müəllim yazıb. İndi fikirləşirəm ki, bəlkə də düz eləməmişəm o mənada ki, qumbaranı öz maşında aparanda bir fikirləşmirdim ki, birdən partiyar bu hamımız, mən də Anar, Baxtiyar və Hamzadı. Biz üçümüz də bir yerdə həlak olaq. Onu fikir, cavan olan onu fikirləşmirdim. Amma doğrudan da belə idi və sonra nə qədər imkanımız var idi, aparıldıq. Yox, bilirsiniz, bu da düzdür. Sən özün üçün eləyirsən, və əgər gezib danışırsa, hər yerdə necəsən qəhrəmansa, biraz bu düz deyil. Çünki mən halal edin, yəni millət çözədiklərinizi indiyə qədər də siz davam etdirirsiniz. Və sonda bir sual vermək istəyirdim. Buyur. Siz necə baxırsınız? 20 yanvarda tankların qabağına çıxan, əliyanın çıxan insanlar şəhid olaraq bizim başımızın ucalığıdır. Onlar qəhrəmanmı? Onlar inqilabçıdırlarmı? Böyük bir sistemi dağıdan bir hadisəni hiç açılar. Yox, yoxsa... mən sizə dəqiq deyim. Mən bunu araşdırmışam. Mən bu kitabı yazmışam. Mən məsuliyyət daşıyıram öz sözlərimə görə və mən deyə bilərəm. Hamısı həlak olan insanlar, bunlar əsl mənada qəhrəmandırlar, şəhiddirlər. Amma orada olan bəzi insanlar ki, bilirdi tanklar gələcək və qəsdən cavanları ora göndərirdi, bax, onları mən qəbul eləməmişəm. O vaxt indi də birinin burnu da qanlamadı. Amma bunlar tanklar gələndə gizlənib o cavanları qurban vermiş. İnqilabda həmişə belə şeylər olur. Biz bunu başa düşürük. Biz sizə təşəkkür edirik, Cengiz müəllim. Və sonuncu sual, bu artıq bunu da yekunlaşdırırıq. Mənim üçün maraqlıdır. 20 yanvar haqqında kitab yazmış və eyni zamanda dünyada tanınan bir yazıcı olaraq. Nə üçün də yeni formatda biz gənclərə 20 yanvar hadisələrini tanıtmayaq? Yəni, Azərbaycanda niyə bir teleserial çəkilməsin, tutalım Cengiz Abdullayev ilə ssenarisi ilə və 20 yanvar hadisələrini görünən, görünməyən tərəflərini biz həm tarix üçün vizual olaraq saxlayaq, həm də gənclərimizə çatdıraq. Elə bir planınız var mı? Məncə elə plan olsa çox əla olar, gənclər də baxarlar. Amma qəhrəmanlıq da, blockbuster kimi, Hollywood formatında ağlamaq zad yox, digərə çəkilən filmlər kimi. Axır günlər bəzi cavanlar mənə yazır ki, yanvar, hələ anadan olmamışdılar. Yanvar 90-da hardaydın, gizlənmişdün. Mən nə deyim olaraq? Yox, nəinki bilmirlər, bilmək istəmirlər. Bax, bu pisdir.
harda idin sən Xocalı vaxtı, harda idin sən Qara Yanvarda. Mən gezib 4 adamdan ki bu kitabı yaradırdı, yazırdı. Üçü dünyanı çoxdan dəyişib. Mən yeganə adamam ki, həqiqəti danışa bilərəm. Amma gezim hər yerdə qışqırım ki, bilirsiniz, mənəm, o qəhrəman, o kitabı yaradan mənəm. Belə gülməli çıxır. Ona görə heç cavab da vermirəm, heç kisə də subut eləmək istəmirəm. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin tabiliyində Sosial Xidmətlər Agentliyinin, Yeni Yazılar və Sənətçilər İctimai Birliyinin, Yeni Media TV-nin, eyni zamanda Axın Media Group MMC-nin BC istehsalı olan Verilişlər silsiləsindən növbətisində bu proqramın bu buraxılışında xalq yazısımız 20 yanvar hadisələrinin iştirakçısı, fəal aktivisti və liderlərindən biri, eyni zamanda 20 yanvar, Qara Yanvar kitabının müəllifi Çingiz Abdullayevin mövqeyini dinlədik. Çingiz müəllif çox diqqətlə və çox məntiqli məsələləri ortaya qoydu. Bu bizim tariximizdir. Çingiz Abdullayev o insanlardandır ki, Qara Yanvar hadisələrinin qəhrəmanlarından da, amma heç vaxt bunu kütləvi sürətdə bildirməyib, ictimai sürətdə bildirməyib. Biz inanırıq ki, belə qəhrəmanlar çoxdur və növbəti verilişlərdə biz o qəhrəmanları da işıqlandıracaq. Amma Çingiz Abdullayevə təşəkkürümüzü bildiririk, xalqın adından ona minnətdarlığımızı bildiririk ki, tariximizin bu qızıl hərflərinin yazılmasında o da iştirak edib həm qələmi ilə, həm əsərləri ilə, həm də öz fəallığı ilə, ictimai mövqeyi ilə. Gələn verilişlərdə iştirak edəcəyik sizinlə birlikdə. Təşəkkür edirəm, gələn verilişlərə qədər.